Salam dostlar, mən İlxan, bugün sizinlə yepyeni bir video ilə qarşınızdayım. Dostlar, bugün sizinlə Hungry Shark oynayıram və tək deyiləm, yanımda Emin də var. Sayan dostlar. Dostlar, indi də oyunumuza keçək. Dostlar, videoya keçmədən öncə videoya like atıb, abunə olub, bildirimləri açmaq unutmayın. Soyam, yandım. Oynayarsın. İndi videoya keçək. Və dostlar, bu köpək balığındayıq, üçüncü. Yəni, heç evə də uzun vaxt oynamam, üç gündür. Və dostlar, başladı. Bunlar zəhərli rəyadır adam. Baxsaq ki, paraşütlü adam var orada. Yəmək. Dostlar, bu oyuna aravızı oynayanlar varsa, hansı köpək balığında olduğunuzu yazın. Haydi, hamısı hücum edir, amma yedəm sən. Köpək balığında yedəm. Baba, baba. Nə gəlirsən üstünə? Yəni, geçsədik. Oh, yəni, gəlin mənə. Nə bir qalığa gəlir. Ha, burada şey olur, ə, dostlar. Kral yəni, görürlər. Nə varsa, heç oynayanlar varsa yazsın. Kral yengesi. Yok, ben yerim. Ya burada da olsun. Ve yazı burada olsun. Yengesi. Kapı olmalıdır orada. Hadi. Köyü kral yengesinin yanında. Dostlar, size göstereceğim. Uuu, yengesi. Onunla bu idad yengesi. Bunlar kralını görəcəsiniz, dostlar. Samoliyot yedir. Dün var, ona bax. Sırana baxın. Kral yengeç. Nəzə, ona baxın. Naboyd adı. 2, 3, 4 qatımız adım ne bu mənim? Aa, uçan yengeç. Ay. Cəb gizləm yengeç. Var, var, yəy. Azdığımızı yürürəm. Səhət gəlir. Aaa! Bu bizə tək atar, ə, dostlar. Bir də baxın. Boşuna göyə eləməyə, mən yerdə uçuram. Gələnməz, çünki yerləşməz. Yəncə sizə. Ona görə indi çıxaq, burada çox yemək yoxdur. Niyədir? Bazar sizinlə ölənə kimi oynayacaq. Balıqla yiyək. Doyduraq olsun. Qoxdum əldi minayədə. Minayədə isə idim əgər oynayacaq. İndi sizlərə bakıb, kral yengesinin yanında özlərini qorumaqda. Da deyirlər ki, yibiz. Bir tək neyiniz? Bunlar zəhərlidir, dostlar. Bundan bir yandan getiniz. Bu nə balıqdır? Gəldiyiniz yerə qaydır. Axır zəhərləndik də. Bax, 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 hamısı saldırır mənə. Hamısı saldırır, yiyəcəm məsə. O, hər şey para. Para, para, para. Yiyəm, hamı. Hələ, dişləmə də qoy, sən yiyim birazdan. Bu üçün hər şey pul idi.
Dördüncü köpək balığını açmaq. Açmağa çalışmalıyıq. Partlayacaqdır məsələn. Hə? Oydu. Sən də idi mi? Getdi. Sizə indi köpək balığını da göstərim. Baxın, bundan başlayıq. Bu Max-danıb. Bu da Max-danıb. Pulları Max-damamışam. Bu bildiyiniz kimi Max-danacaq. Məsələn, bir tənə buna baxın dostlar. Bu köpək balığı yoxdur. Dinamitləri yiyib. Baxın dostlar, belə. Bu nə yiyir? Bu balığı tikanını tikanır. Bu nə yiyir? Bu da o zəhərləyən var ya bizi. Və dostlar, məndən bu qədər. Əgər videomu bəyənirsiniz, like atıb. Kanalımı ilk dəfə görürsünüzsə, kanala abunə olub, bildirimləri açmağa. Olun dostlar, məndən bu qədər.